Nərmanov rayonu icra hakimiyyətinin təşkilatçılığı ilə müasir müstəqil Azərbaycan dövlətinin memarı və qurucusu, xalqımızın ümummilli lideri Heydər Əliyevin anadan olmasının 99-cu il dönümünə həsr olunmuş ata vəsiyyətinin təntənəsi adlı xatirə tədbiri keçirildi. Rayon rəhbərliyi, millət vəkilləri və ziyalıların iştirak etdiyi tədbirdə ümummilli liderin həyat və fəaliyyətinə həsr olunan video çarx nümayiş olundu. Dövlət xor kapellasının ifasında Azərbaycan himninin səsləndirilməsi isə tədbirə xüsusi rəng qatdı. Tədbirdə Nərmanov rayon icra hakimiyyətinin başçısı Elgin Həbibullayev, Milli Məclisin sədr mavini Adil Əliyev və digər natiqlər çıxış edərək bildirdilər ki, biz çox xoşbəxt xalq, xoşbəxt millətik ki, Heydər Əliyev kimi ulu öndərimiz və müzəffər ali başkomandan kimi rəhbərimiz var. Tədbirdə o cümlədən ümummilli lider Heydər Əliyevə həsr olunan şeirlər səsləndirildi. Görüş səmimi xatirələr maraqlı musiqi kompozisiyaları ilə yadda qaldı.